Paşinyan Belarus prezidenti Aleksandr Lukaşenkodan izahat tələb edib. Musavat.com erməni mediasına istinadən xəbər verir ki, Paşinyan Belarus liderindən hansı səbəbə görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının problemini təşkilata üzv olmayan dövlətlə, yəni Azərbaycanın səfiri ilə müzakirə etdiyini soruşub. Bu, mənim də hansısa xarici ölkənin səfirini çağırıb, onunla kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bağlı qapılar arxasında keçən iclası haqqında danışmağıma bənzəyir. Mən təəccüb edirəm ki, 30 il ölkəsinə rəhbərlik edən bir adam bu addımı necə ata bilər? Mən əlbəttə ki, Belarus Respublikasının prezidentindən həm də başqasından izahat tələb etməliyəm, deyə Ermənistan baş naziri bildirib. Nikol Paşinyan Qazaxıstan lideri Nursultan Nazarbayevin növbəti baş katibin Belarus nümayəndəsi olacağı barədə sözlərinə toxunaraq onun bostanına daş atıb. Heç kimin belə bir bəyanat verməyə haqqı yoxdur. Çünki kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında qərarlar konsensus yolu ilə qəbul edilir. Biz isə mövqeyimizi açıq şəkildə ifadə etmişik. Hesab edirəm ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində biz bütün tərəfdaşlarımızla bir-birimizin, habelə təşkilatın qarşısındakı öhdəliklərimiz barədə dəqiq söhbət aparmışıq. Paşinyan Rusiya prezidenti Vladimir Putinlə telefon söhbətində bəhs olunan məsələni müzakirə etdiklərini də dilə gətirib. Ermənistan baş nazirinin məhz Putinlə söhbətindən sonra qoçulanması diqqət cəlb edir. Amma hər halda Paşinyanın Lukaşenkoya qarşı belə bir bəyanat verməsi maraqlı gəlişmədir. Hamıya məlumdur ki, Belarus lideri heç Rusiya prezidentinin belə özü ilə bu tonda danışmasını sevmir və olduqca tutarlı və kəskin cavablar qaytarır.